Heyvandarlıqda inkişafa nail olmaq üçün ölkəyə gətirilən cins heyvanların sayını artırmaqla yanaşı, onlardan alınan balaların sayının artırılması da diqqətdə saxlanılır. Ötən il alınan xarici cinslərdən 392 başı görən boydan olan 37 fermerə satılıb ki, bu da rayonda bu sayının inkişafına təkən yaradıb. Bundan həvəslənən təsərrüfatçılar heyvanların baş sayını artırmaq barədə düşünürlər. Son illər Goranboylu fermerlər tərəfindən bölgənin iqliminə uyğun olaraq simental, Holstein Fries və Şvis cinsindən olan düyələr alınıb. Almanya və Avstriyadan gətirilən bu heyvanlardan 300 başı rayonun müxtəlif kəndlərinə yaradılan təsərrüfatlarda bəslənir. Burada əsasən simental inək cinsinə üstünlük verilib ki, bu onun həm ətlik, həm də südlük baxımından daha sərfəli olması ilə bağlıdır. Gündəlik yemi, bəli, 3 sağıma gedir. Səhər sağımın önündə də yemi hazırlanıb verilir. Sağımdan heyvan qaydanda yemi qabağında olmalıdır. Süd verimi ortalamamız 30-35-dir, Holstein Friesin. Simental ortalaması 25-20-dir ortalama. Yerli cinslərdən fərq odur ki, südü yüksəkdir. Çəkdiyimiz əziyyəti doğruldur. Yəni, verilən əziyyəti yerinə çatdıra bilir. Südünlə doğrulda bilir. İstəyə dözümü var, soyuğa da. Hər cəhədə, hər iqlimə uyğunlaşa bilir. Dövlət Aqrar İnkişaf Mərkəzinə müraciət eləmişik təsərrüfatımızı artırmaq üçün. Xeyri olduğuna görə təsərrüfatı böyütmək istəyir. Böyüyə-böyüyə də inşallah gedir. Dövlət Aqrar İnkişaf Mərkəzi tərəfindən mövcud vəziyyət qiymətləndirildikdən sonra 60% dövlət hesabına olmaqla heyvan almaq mümkündür. 3 iş günü ərzində biz həmin fermerin ərizəsi əsasında onun təsərrüfatına baxış keçiririk rayon komissiyası tərəfindən. Və ona rəy veririk. Rəy veririk və bunun əsasında fermer aidiyyatı üzrə rəy çatdırır və oradan suğortasıdır, heyvanın yanı ödənişidir, həyata keçirilir. Ölkədə heyvan idxal olunanda fermerlə əlaqə saxlanılır, gəlir heyvanı qəbul edir. Ərizələrimiz var hal-hazırda. Biz də mütəmadi olaraq gedib təsərrüfatlara baxış keçiririk və rəyimizi veririk. Xaricdən gətirilən heyvanların saxlanma şəraiti, yemlənməsi, peyvənd edilməsi də diqqətdən kənarda qalmır. Cins tərkibinin yaxşılaşdırılması üçün süni mayalama işləri də həyata keçirilir. Məhsuldarlıq yüksəkdir, bəli. İstər sahibkardan və təsərrüfatdan asılıdır. Bir də heyvanların cinsindən ki, hansı heyvan, məsələn, südlük istiqamətdə yetişdirilirsə, ona uyğun toxum atılır heyvanlara. Ətli istiqamətdə yetişdirilirsə, ətli istiqamətli olan toxumadan istifadə olunur. Toxumun saxlanma şəraiti maye azotda saxlanılır. Maye azotda mənfi, orada temperatur, hərarət mənfidir. Mənfi təxminən 194-196 Celsius dərəcədə saxlanır. Yəni toxumun sadəcə orada azotun səviyyəsi, maye azotun səviyyəsini baxmaq lazım. Yəni toxumun köhnəsi, təzəsi olmaz yəni. Bir dənə onu qorumaq lazım ki, toxumun canlılığı məhv olmasın, aktivliyi ölməsin. Goranboy rayonunda 38.500 baş iri buynuzlu malqara saxlanılır ki, bunun da 20.000-ə yaxını sağmal inəkdir. Onlardan 3.000 başa yaxını xaricdən gətirilən cins heyvanlardır. Rayonda ötən il 2.000 baş inək süyünü yolla mayalandırılıb. Elnur Vahidoğlu, Ramin İmranoğlu, Goranboy.